Rus Pravoslav Kilisəsinin Bakı və Azərbaycan Yeparxiyasının arxiyepiskopu Aleksandr Şeyin dəfn edilib. Dəfindən öncə Rus Pravoslav Kilisəsində vida mərasimi keçirildi və dini ayinlər icra olunmağa başladı. Mərasimdə Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyx Hülüslam Allahşükür Paşazadə, Dini Qurumlarla İş üzrə Dövlət Komitəsinin sədri Mübariz Qurbanlı, dini konvensiyaların rəhbərləri iştirak etdilər. Aleksandr Atanın Azərbaycanda dinlərarası münasibətlərin, multikulturalizmin inkişafında, Azərbaycan və Rusiya arasında dostluq münasibətlərinin bərqərar olmasında rolundan danışıldı. O burada ictimai, siyasi, xeyriyə və bir çox fəaliyyətləri ilə yadda qalıb. Azərbaycanın əslində necə tolerant və multikulturalist ölkə olduğunu, Azərbaycanda mövcud olan bütün dini konfesiyaların, xalqların necə sülh şəraitində yaşadığını dünyaya çatdırmaq üçün əlindən gələni edirdi. Əlbəttə, bütün pravoslavlar üçün sevimli atanı itirmək çox çətindir. Hələ Azərbaycanın torpaqlarını işğaldan azad edildiyi vətən müharibəsində də Azərbaycanın ərazi bütövlüyünün bərpa edilməsi və bu torpaqlarda sülhün bərqərar olması üçün hər gün dualar edirdi. Bugün çox ağır gündür. Arxiyepiskop Aleksandr ikinci vətəni saydığı, Azərbaycanda xidmət etdiyi dövrlərdə pravoslava inamı möhkəmləndirdi. Azərbaycanda yaxşı işlər gördü. Aleksandr öz işi, öz mövcudluğu və hörməti ilə Azərbaycan-Rusiya əlaqələrinin, o cümlədən mənəvi bağların möhkəmləndirilməsində mühüm rol oynadı. İndi ona rəhmət diləyir. Bütün inancılara başsağlığı veririk. Bakı arxiyepiskopunun vəfatı hamımızı kədərləndirdi. Bu, həm Azərbaycan xalqı, həm bizim, həm də pravoslavlar üçün böyük itkidir. Düşünürəm ki, o Azərbaycan üçün vacib şəxslərdən biri idi. Mərasimdə Rusiya Patriarxı Kirilin başsağlığı məktubu oxundu. Səhər saatlarından başlayan vida mərasimi günorta saatlarında başa çatdı. Sonra dəfin mərasimi başladı və Aleksandr İşeyin birinci fəxri xiyabanda torpağa tapşırıldı. Bugün Aleksandr Atanın həm də doğum günüdür. Rus Pravoslav Kilisəsinin Bakı və Azərbaycan Yeparxiyasının arxiyepiskopunun vəfatının böyük itki olduğunu deyən mərasimə qatılan Qafqaz Müsəlmanları İdarəsinin sədri Hacı Allahşükür Paşazadə bildirdi ki, tarixdə ilk dəfədir ki, din xadimi birinci fəxri xiyabanda dəfn olunur. Mən inanıram ki, inşallah Aleksandr Ata dünyadan geçsə də, bizim aramızdan geçsə də, onun davamçıları, onun bizə göstərdiyi xidmət, Rus Pravoslav Kilisəsi ilə, başda Kiril canabları olmaqla, Patriarx Həzrətləri olmaqla bu dostluq, bu qardaşlıq inşallah bu münasibətlər davam edəcəkdi. Və bugün onun dəfnində bu birinci xiyabanda olmasının özü də dövlət-din münasibətinin bir göstəricisidir. Bu bizim şahidi oldu. Birinci dəfədir ki, tarixdə, Azərbaycan tarixində din adamı, din xadimi burada dəfn olunur. Bu o deməkdir ki, Azərbaycanlılar, din, dövlət öz vətəndaşına çox böyük bir qiymət verir. Və ona görə biz dindarlar adından, din xadimləri adından, başda İlham Əliyev canabları olmaqla Mehriban xanıma öz minnətdarlığımı bildiririk. O cümlədən burada Pravoslav Kilisəsinin rəhbərləri, çox böyük insanlar, metropolitlərin burada iştirak eləməsi, Rus Pravoslav Kilisələrindən gəlməsi bu böyük etimaddır. Həm də Azərbaycana, həm də Aleksandr Atanın özünün hörmətinin, böyük hörməti olmasının göstəricisidir. Bugün biz dinlərarası sülhün carçısı olan insanla vidalaşdıq. O insanla ki, 30 il Azərbaycanda yaşayıb və Azərbaycan xalqını, onun torpağını və mədəniyyətini dərindən sevib. Bu mənada o hamımıza nümunə olub. Biz ümid edirik ki, onun Azərbaycan xalqına sevgisi, dərin mənəvi hörmətisi xələflərinə ötürüləcək. Biz həm bunun üçün, həm də onun ruhunun şad olması üçün dua edirik. Bütün Qafqazın şeyxi Hacı Allahşükür Paşazadə, dini konfessiyaların rəhbərləri, Fəxri Xiyabanda ümumilli lider Heydər Əliyevin və görkəmli oftalmoloq alim Zərifə Əliyevanın məzarlarını ziyarət etdilər, gül dəstələri qoydular. Bununla da mərasim başa çatdı. Qeyd edək ki, uzun sürən ağır xəstəlikdən sonra iyunun 10-da vəfat edən Rus Pravoslav Kilisəsinin Bakı və Azərbaycan Yeparxiyasının rəhbəri Şimali Qafqazda din xadimi kimi fəaliyyətə başlayıb. 1992-ci ildə fəaliyyətini Azərbaycanda davam etdirib. 1998-ci ildə Bakı və Xəzəryanı Yeparxiyasının, 2011-ci ildə isə Bakı və Azərbaycan Yeparxiyasının yepiskopu təyin edilib. Din xadimi kimi səmərəli fəaliyyəti qiymətləndirilən Aleksandr 2002-ci ildə şöhrət
Qeyrət Ordeni 2012-ci ildə Dostluq Ordeni ilə təltif edilib. 2015-ci ildə isə Azərbaycan Respublikası Prezidentinin fəxri diplomuna layiq görülüb. Azərbaycan Prezidenti İlham Əliyev və 1-ci Vitse Prezident Mehriban Əliyeva mərasimi əklir göndərib, həmçinin onun ölümü ilə bağlı nekroloq imzalayıblar.